Mamama zəng. Hə, elə. Ayma. Hiss edirəm ki, yaxşıdır. Hə, maşallah. Nətərsən Ayma? Talpışkadasan. Hardadır? Targovda. Hə, lap. Ayma, orada bir qəşəng bir padarka zakaz elə. Hə, qəşəng upakovkala eləsinlər onu. Xalamın ad gününə aparacağıq. Ad dedim də, nə sən saat deməmişdim. Hə, burdadır, özü də burdadır, gəl. Salam deyirəm mən. Salam deyirsə. Ayma, bəsdir söyüş söydün. Hə, getməliyik, hə. Az niyə doluyuram səni, deyirəm getməliyik. Ayma, bu setdən qonaqları var, e. Subay xalası oğlu da gələcək, 44 yaşında, cipi zadı hər şeyi var dükkanı. Hə, çatdı. Hə, yaxşı, oldu. Gəlir, Nədir? mamam gəlir. Deməli gəlirsiniz. Badarkı, hə. Sağ qurban olaram. Sən mənə baldız yox, sən mənə balduz olmusan. Balduz, nə qəşəng sözdür. Az, açığı mama xəstədir. Hə. Canım üçün, amma xalamın da 75 yaş tamam Hə, dana. oldu. Dana, getməliyik. Sözün açığı gəlməsəydiniz çox pis olacaqdım. Oy, pis olsun səni istəməyən, ha, sən mənə gəlin deyirsən, sən mənə başsan. Oy, sağ Canım qurban olaram. üçün. Kaka slatka ya. Təzə almısan da, nə eləmi? Hə, can onu sağlığı. yedim axı. Qoy mama zəng eləyim.